Yani polis işçisinin kanunu talebine tabi olmak barədə 2 dekabr 2023-cü il tarixində inzibati xətalar haqqında 2 dənə protokol tərtib olunmuşdu onun barəsində. Xətai rəvən məhkəməsi heç bir araşdırma aparmadan, həqiqətən də heç bir araşdırma aparmadan, nə qədər ki, mən orada da onun müdafiəçisi idim, çox belə agresiv formada hakim Sürhani Aziyeva özünü agresiv formada apararaq, elə bil ki, oranın sahibi, yəni yerin göyün sahibi kimi özünü davranaraq onun barəsində 30 tutqa həbs, deməli inzibati tənbih tədbiri tətbiq eləmişdi. Həmin 510-cu maddəyə nisbətən 535.1-ci maddələrin sanksiya hissəsində cəza daha ağır nəzərdə tutulur. Maksimum orada 30 tutqa deməli həbs cəzası nəzərdə tutulur. 510-da isə azdır. Bundan əlavə 535-də alternativ cəza kimi 200 manat cərimə də nəzərdə tutulur. Yəni Rüfət Muradlının şəxsiyyətinə, deməli onun tərbiyəsinə, onun davranışına, onun Azərbaycan ictimaiyyətində nüfuzuna əhəmiyyət verməyən qanun da bunu tələb edir ki, sən ona əhəmiyyət verməlisən ki, bu adamın şəxsiyyəti hansı formadadır, onu cəmiyyət necə qəbul edir. Rüfət Muradlını isə çox müsbət qəbul edir cəmiyyət, onu hamınız bilirsiniz. Yəni, məhkəmə ona qiymət verməlidir. Bu adamın əməlində hətta inzibati xəta əlamətləri olsa belə, məhkəmə yenə ona nəzər almalı idi. Çünki bir var ki, bir nəfər ömrü boyu hansısa bir məsuliyyətə cəlb olunmuyor. Birinci dəfə məsuliyyətə cəlb olunur. Bir də var ki, hər gün məhkəmənin qərarına kimsə həbs olunur, onda onun barəsində 30 tutqa tətbiq oluna bilərdi. Və bu nöqtəyi nəzərdən həm ədalətlilik pozulmuşdu, həm Rüfət Muradlının inzibati orqanla müqayisədə, yəni 36-cı polis şöbəsi ilə müqayisədə bərabərlik prinsipi pozulmuşdu. Həmin işə faktların araşdırılması nöqtəyi nəzərdən yanaşma pozulmuşdu. Ümumiyyətlə işdə heç bir fakt yoxdur, onun təqsirliyini sübut edən fakt. Bircə dənə polis əməkdaşının raportu var ki, mən işitmişəm, deməli bu adam söyünç döyürdü. Heç orada o yazmır ki, polisin qanunu tələbinə tabi olub olmaz. Amma bununla belə onun barəsində 2 dənə protokol tərtib olunub inzibati xəta haqqında. Xətai rayon məhkəməsinin hakimi bu formada heç nə araşdırmadan qeyri-obyektiv, ədalətsiz, humanizmdən çox uzaq bir qərar qəbul eləmişdi. 30 tutqa barəsində tədbiri tətbiq olunmaqla bağlı. Həmin qərardan şikayət vermişdi. Bu gün həmin şikayətə hakim Fərid Əyyubovun sədrliyi ilə baxırdı. Mən müdafiəçi kimi aydın məsələdir də, dəlillər gətirdim, şahidlərin dindirilməsini vəsadət verdim ki, həmin vaxtı Rüfət Muradlıyevin orada bir yerdə olublar. Hakim gülərək bütün verdiyim vəsadətləri, məsələn, jurnalistlərin özlərinin zala buraxılmasını dair vəsadət verdim. Hamısını götürdü, heç nə əsaslandırmadan rədd elədi və apellyasiya şikayətinin dəlillərini mən hakimin nəzərinə çatdırandan sonra hansı ki, o çatdırdığım dəlillər maddi və prosessual normaların pozulmasıyla həyata keçirilmiş Xətai rayon məhkəməsinin qərarının tam ləğvini nəzərdə tuturdu. Tam ləğvini. Eyni zamanda mən bilirdim ki, bunu ləğv eləməyə bilər. Ona görə ki, Rüfət Muradlı hansısa bir xoyqanlıq əməlinə görə tutulmuyor. Rüfət Muradlı konkret olaraq ictimai fəaliyyətimlə bağlı tutulub. Çünki mən buna qəti əminəm ki, bu adam söyünçlə söyün söyməyə bazarmır. Bu adam polisə müqavimət nə deyirsə, onun da anlayışı yoxdur ki, polisə necə müqavimət göstərmək olar. Bu adam ictimai fəaliyyətimlə tanınmış jurnalist olduğuna görə Kanal 13-ün aparıcı jurnalistlərindən bu adamın özünün verişində hüquq işığında veriş aparılır. Hüquq işığında veriş aparan şəxs, tanınmış hüquqşünasları öz verişinə dəvət edən şəxs polisə müqavimət adından həbs olunur. Ona görə məndə o qədər güman yox idi. Bizim məhkəmə təcrübəsini nəzərə alaraq ki, bu formada işlərdə kimisə məsuliyyətdən azad edə bilərlər. Hətta məhkəmənin hakimin nəzərinə çatdırdım ki, humanizm prinsipindən heç olmasına yaxınlaşın. Qarşıda dünya azərbaycanlıların həmrəli üçün gəlir, qarşıda təzəyil gəlir. Bir humanisti nümayiş etdirin, heç olmasa bunu qatı bir qayda qanun pozan şəxs kimi 30 tutqa həbs eləməyin. Bu da heç olmasa biraz az eləyin də həbsi mahiyyəti o idi. Düz gününü demədim neçə gün, sadəcə olaraq onun üçün bəlli kifayət edir ki,
onu 30 eləməsin, 20 eləsin, 15 eləsin və yaxud cərmiyyə nəvəz eləsin, hər hansı bir formada belə bir qərar çıxarsın. Ancaq təəssüflər olsun ki, hakim getdi, gəldi, müşavirə otağına gəldi, qərarını dəyişdirilmədən saxlanılsın. Çıxdı, getdi. Bax belə, məsələ bu formada bitdi. Rüfət Muradlı isə yerə getdi, inzibati həbs olunanların saxlanma mərkəzinə. Sağ olun, teşekkür ederim.